Salam, hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində təcili olaraq 30 nümrəli orta məktəbin çox yaxınlığında qarşıda görürsün. Sən məktəbi 5 mərtəbəli binanın 5-ci mərtəbəsində əla təmirli bir otaqlı mənzil satılır. Qiyməti 37 min manatdır. Yəni son qiymətidir. Bunu xahiş edirəm, nəzərə alın. Qarşı baxı, deməli, hal-hazırda gördüyünüz binaların arxasında Dədə Qorqud küçəsidir. Oradan bildiyiniz kimi 2, 5, 11 və 25 nümrəli marşrutlar işləyir. 30 nümrəli orta məktəbin qarşısından 2, deməli 23-17. Bu 30 nümrəli məktəb başqa regionlar üçün deyim ki, yəni 777-nin qarşısında yerləşən məktəbdir. Eyni zamanda bu binaya 25, 39 və 41 nümrəli məktəblərdə yaxındır. Bax, hal-hazırda binanın harada yerləşməyini sizə göstərdim. İndi isə mənzil haqqında sizə bir balaca məlumat verim. Bu, mən yerləşdiyim yer, deməli, otağın baş tərəfidir. Qladovka kimi də istifadə eləmək olar. Gördüyünüz kimi qapılar və pəncərələr Eurodur. Bura isə, deməli, otağın özüdür. Gördüyünüz kimi əla təmirlidir. Bax, yenidən otağı sizə göstərirəm. Həqiqətən, təxminən 1-2 günündən qabaq remontu, təmiri qutarıb. Qapısı dəmirdir. Qapıdan girdikdə sol tərəfdən harcısa 2-nin 1-ə, 1-in 20-ə, bax, belə bir svobodun yer var. Yəni, hər cür məqsəd üçün istifadə eləmək olar. Yəni, qladovka kimi və s. İndi isə hamamını göstərirəm sizə. Gördüyünüz kimi hamamı Ido təmirlidir. 2 minutqası var. 2 dənə bakı var. Bakın birim, deməli, krişadadır. 1,5, ikinci bak 900 litrlikdir. Yenidən, deməli, hamamını sizə göstərirəm. Bax, bu cürdür. Yenidən, deməli, qapıdan giriş hissəsi, bax, belədir. Qarşıda isə mətbəğidir. Bax, mətbəxdə əla təmirlidir. Bax, gördüyünüz kimi polu. Bax, belə bir mənzilin qiymətin 37 min manatdır, yəni son qiymətin. Bax, belə, sizlərə uğurlar.